Türkiye'de, Rusya'da bir kadın ana olmak istiyor. Bunun hansısa bir kişiye, yazar kişiydi de veya ümumiyetle jurnalistler. Olmaz bunu kime icaza verir bakın bir kadına narahatçılık yaratmak. Kişidir. Bunu yazan kişidir. Siz de tanıyırsınız bunu. Bəli, şəxsən de danışmışam. Eğer kişi demek olarsa o insana. Deyirəm, ay kardeş. Siz ona söyleyende bak bu iradları. O ne söyledi? Mənə sadece onun cevabı bu oldu. Mən çok stresli bir halda ona yığdım ki, kardeş, siz niye bu yalan haberi bırakırsınız? Mən hamile insan, benim yoldaşım şükür Allah Moskvadadır. Yani gedir de gelir de ailemizde yazırlar orada aileli bir insandır. Hayır, ben buradan da tamaşaçılarımıza bak deyirəm. Sosyal şebekelerde yazırlar, haberi başlığı koyup bırakırlar. Şebnem Tovuzunun hayatı yok, ikinci aile. Hayır, olur. Mən boşanmış bir insanla aile qurmuşam. Sadece olarak, bu insan ailesi mənim, mənim evimde her zaman, yani məndən bir il önceden bu insan ayrılmış bir insandı Lamiye Hanım. Mən de birinci hayatım düz gətirməyib. Yani biz aksakallar, nesil kök isteğiyle aile qurmuşuq, birləşmişik. Sadece onu demək istəyirəm ki, demesinler ki, yazırlar orada Şəbnəm xanım ikinci, niye aile dağıdır? Ay insanlar, mən ailə dağıtmıram. Mənim şəxsi öz ailəmdir, öz həyat yoldaşımdır. Bunu bilin bir dəfəlik. O boş-boş bəzi jurnalistler, jurnalistlerin bir çoxu mənim dostumdur, bir çoxunu çox istəyirəm. İnanın ki, məni baş ağırmışsınız, qoy mən ürəyimi boşaldım, yəni mən danışın, fikirlərimi danışım ki, bilsinler ki, mən ən çox da qınaq ateşinə tutulurum sosial şəbəkələrdə ki, Şəbnəm xanım aile dağıdır. Yani bu şey yığışdırılsın. Benim ailemi yeteri kadar, yoldaşımı yeteri kadar bütün bu hallerden tanıyırlar da. Sadece bu insan sevmir sosyal şəbəkələri, sevmir özünü reklam etməyi. Yani əsil kişi reklamı sevməz. Məncə də lazım. Müğənniyəm, sən mənim reklamda. Sənət adamı deyil ki, efirə sənət adamı deyil. Mənim həyat yoldaşım insanlara niyə lazım olmalıdır? Bana nə gəlir? Məndən maraqlanın. Şəbnəm bugün nə mahnı oxudu, neynədi? Mənim... Bəli, mənim uşağımın atası da yanımdadır. Hər saniyədə əgər bunu istəyən də lazım adamdan soruşsun. Belə də ki, heç lazım deyil. Sadəcə yalan böhtan o jurnalist onu dedi ki, mənim yazmağımın səbəbi odur ki, mən sadəcə olaraq mənə telefonuma cavab vermədiniz. Deyirəm, qardaş, mən bütün sosial şəbəkələrə cavab vermirəm, açıqlama vermirəm. Açıqlama vermeye vermeye bu şeyleri yazmışsınız. Bu kadar təkəbbür olar mı? Açıqlama vermeye vermeye. Bəli, açıqlama vermeye vermeye yazıqlar ki. Məcburdum o hamıya mütləq cavab vermeye ki uşaq ikinci, Şəbnəm, mən sənin ürəyin dolu olduğunu bilirəm. Çox mən böyük stres keçirdirəm. Mən iki gün görürəm ki sən hansı stresləsən. Mən söz vermişəm kəsəbləşmək. O insana tıxıram. O həmkar da deyə bilmirəm aylamıya. O üzümə həmin o həmkar tıxıram. O simasında da qeyri peşəkar jurnalist olub özlərini jurnalist olaraq təqdim eləyənlərə üzr tutub deyirəm. Prinsip bir qadını, həm də ki bir hamilə qadını bu qədər stres yaşatmağa, bu qədər onun sən anasan da. Mən anayam, qayrı. Analığın nə olduğunu və o analıq məzuniyyətimiz var bizim o 9 ay. Biz orada nə stresslər keçmişik. Çox üzr istəyirəm böyüklərdən, çox üzr istəyirəm ağsaqqallardan. Mən ürəyə qədər Lamiyə xanım. Biz ana olmuşuq axı. Biz bilirik bunun bu dəqiqə vəziyyətini mən başa düşürəm. İndiyə qədər abırıma bükülüb sakit dururdum. İnanın ki heç nə demirdim. Heç bir yerdə müraciət edib şikayət elədiyimi gördünüz. Tarix xanım, keçən dəfə də sizlə rastlaşdıq. Bir neçə dəfə biz amma dünəndən bura, bu artıq bu bilirsiz nə deməkdir? Hansısa bir məmurun adı mənlə hallanmağı, ən azından mən onun üzünə dedim. Dedim, səni və sənin balavı mənə yaraşmır ailəvi. Bu məhərrəmli ayına tapşırıram. Burada iki nə qədər? İndi günah xanım o məsələyə yəqin ki, hüquq baxımına cavab verəcək. Burada